Hanımlar, hər birinizi salamlayırıq podiumdan. Anons verirəm, yeni məhsullarımız gəldi Türkiyədən bugün. Az da olsa da qısacıq sizə təqdim edəcəm. Növbəti gündə daha ətraflı sizə təqdim edəcəm nələr gəlib. Libaslar, kostyumlar, gündəlik, veçerni, rəngli, al-əlvan giyimlər, koftalar, gözəl-gözəl çeşidlər gəlib. Safura xanım istəyir nəsə göstərmək, baxaq görək nəsə göstərə bilir. 42-dən 62-yə qədər ölçülər mövcuddur xanımlar. Mallar yenidir, sıxdır. Zallarımız, məhsullarımız, stendlərimiz də çoxdur, sıxdır. Onun üçün də anons verirəm sizə ki, nələr gəlib. Sevilənlər gəlib, bitənlər gəlib, yenilər gəlib. Bol-bol çeşidlər gəlib. Koftalar gəlib, dəstlər gəlib, plasyalarımız, sevimlilərimiz gəlib, bitənlər. Baxın, bu kostyumlarımız bitmişdi, gəlib. Daha sonra bu paltarımızı gözləyənlər, istəyənlər gəlib, əldə edərsiz, gəlib. Kostyumlar üçlülər gəlib. Onlarla da yanaşı yeni veçerni modellər gəlib. Bax, belədir, boyuqa kimi modellər gəlib. Sonra burada çox gözəl dəstlər görürəm, istəyirəm, bunları da göstərim sizə. Bir dəqiqə bunlara da baxaq. Bax, belə bir əla enli modlu kostyumlarımız gəlib. Baxın. Belə malacıyorsunuz. Super kostyumlar gəlib. Rənglərə baxın. Yay rəngləri. Cıvıl-cıvıl rənglər. Gözəl modellər. Haradadır? Hər zaman birinci butik podiumdadır. Daha sonra sizə buradan da bir iki model göstərim. Gözümüz rəngarənglik görsün. Gözəllik görsün. O qaraşıq paltarı da göstərəcəm sizə. Baxın, bu da belə bir super paltardır modunu. Odur ki, gəlin əziz xanımlar, bu gözəlliklər hər biri podiumdadır, troykalardır. Çeşid-çeşid növbə-növb troykalardır. Hələ bu sizin üçün bir stendi çəkirəm. Arxada da baxın, dolu-dolu stendlərimiz gəlib yeni mallarla. Ümumiyyətlə, mağazamız dolub yeni gözəlliklərlə. Hər birinizi bizə dəvət edirik. Buyurun, gəlin.